1 aprel tarixi, Vətən müharibəsi şəhidi Cavid Habiloğlu Hüseynov bugün, məhz 1 apreldə cənnətdə ilk doğum gününü qeyd edir. Şəhidimiz 1994-cü il aprelin 1-də Cəlilabadın Hamar Qışlaq kəndində dünyaya göz açıb. Vətənpərvərlik hissləri, torpaq sevgisi ona ailəsindən keçib və ona görə də hərbi xidməti bitirdikdən sonra Cavid yenidən Azərbaycan ordusuna qayıdır, peşəkar tankçı kimi yetişir. Sentyabrın 27-sində əks hücum əməliyyatı barədə əmr veriləndə Cavid qardaşımız da əli tətikdə idi və Cavid Hüseynovun tankçı kimi şücaətini Azərbaycan xalqı heç zaman unutmayacaq. Qəhrəmanımız sentyabrın 30-unda elə Füzuli istiqamətində gedən ağır döyüşlərdə şəhidlik zirvəsinə yüksəlir. Doğulduğu kənddə şəhidimizin adının əbədiləşdirilməsi üçün bulaq tikilib və bugün elə onun doğum günündə həmin bulağın açılışı olub. Şəhid bulağı. Cavid vətənə bağlı oğlu olub. Yəni, son dərəcə bağlı çox olub. Həmişə ürəyi döyünüb ki, yəni, uşaqlıqdan çox böyük arzusu olub ki, vətənə xidmət eləsin, hərbiçi olsun. Aprel döyüşlərində artıq ki, o, bu saxlaya bilmədi. Yəni, bizlə halallıq aldı ki, mən halallıq verim ki, mən gedirəm də, yəni, bu yolda hər bir şey ola bilər. Vətən yolunda gedib, elə biləm ki, haradasa Cavid bizlə də gələcək, haradasa gözləyirik. Çox mənə bağlı uşaq idi o. Mən bu uşaqlıqdan öz arzusu idi, hərbiçi ola o. Son dəfə bizlə ad günü keçirdəndə sonralar hərbidə keçirdi. Gəlməmişdən qabaq həmişə 2 gün, 3 gün qabaq xəbər eləyərdi. Ürək istəyən şeyləri zakas verərdi, şirniyyatları, tortları, baxlavaları. İstəməzdim, belə keçirdim, onsuz keçirdim. Amma yenə də mən onu heç onsuz deyə bilmərəm ki, mən Cavidsiz ad günü keçirdim. Onun sayəsində də bunlar hamısı. Mən onunla fəxr eləyəm, yenə də fəxr eləyəm ki, uca zirvələrdədir o, onun qəhrəmanlığı ilə. Mənim öz arzusuna çatdı, mənim də arzularımı o özü ilə apardı. Cavid mənim üçün həm qardaş, həm dost olub. Bir yerdə xatirələrimiz çox olub. Sonuncu dəfə səs atanda, yazan, zəng edəndə dedi ki, atamı, anamı sənə tapışıram, qoyma onları ağlasın. Gözümüzün gördüyü hər yerdə onu görürük, baxdığımız hər yerdə onu görürük. Şəhidlər bizim üçün ölməyib, bütün şəhidlərimiz.